Hər vaxtınız xeyirli olsun. Studiyada mən Samir Şirinbəyzadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Prezident İlham Əliyev andiçmə mərasimində olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin aprelin 18-də Milli Məclisdə andiçmə mərasimi keçirilib. Andiçmə mərasimində Azərbaycanın dövlət rəsmiləri, hökumət üzvləri, Milli Məclisin deputatları və Prezidentin ailə üzvləri iştirak ediblər. Prezident müqəddəs Qurani Şərifə əl basaraq and içdi ki, əlimi Qurani Şərifə basaraq and içirəm. Azərbaycan xalqının əsrlər boyu yaratdığı milli mənəvi dəyərlərə və ənənələrə sadiq qalacağam. Onları daim uca tutacağam. Prezident İlham Əliyev təzim edərək Azərbaycan dövlət bayrağını öpdü. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev and içmə mərasimində nitq söylədi. Bununla da and içmə mərasimi başa çatdı. Nazirlər Kabineti istifaya göndərilib. Azərbaycan Nazirlər Kabineti bugün istifaya göndərilib. Azərbaycan Prezidenti and içdiyi gündən etibarən öz səlahiyyətlərinin icrasına başlayır. Yeni seçilmiş Azərbaycan Respublikasının Prezidenti vəzifəsini icra etməyə başladığı gün Nazirlər Kabinetini istifaya göndərir. Azərbaycan Konstitusiyasının 116-cı maddəsinə əsasən, köhnə hökumət and içmə mərasimindən dərhal sonra istifaya göndərilir. Həmin maddədə deyilir, yeni seçilmiş Azərbaycan Respublikasının Prezidenti vəzifəsini tutduğu və səlahiyyətlərini icra etməyə başladığı gün Azərbaycan Respublikasının Nazirlər Kabineti Azərbaycan Respublikası Prezidentinə istifa verir. Bayıldan köçürülən sakinlər aksiya keçirib. Bayıldı evləri sökülən sakinlər etiraz aksiyası ediblər. Sakinlərin əksəriyyəti küçəyə toplaşıb. Narazı sakinlər 11 aylıq kiraya pulu təklif olunub köçürülənlərdir. Onların əksəriyyəti verilən kiraya pulu ilə razılaşmayıb, evlərini tərk etməyiblər. Kiraya çıxanlar isə gündüz evlərinə qayıdıb təmizlik işləri aparır, həyətlərində nəzarət edirlər. Ərazidə sürüşmə zamanı qurulan polis postu da götürüldüyündən istənilən şəxs məhəlləyə daxil ola bilir. Ona görə də sakinlər evlərini yiyəsiz qoymaqdan ehtiyat edirlər. Onlar bildirirlər ki, etirazlarının səbəbi kompensasiyanın miqdarının az olması ilə bağlıdır. Hesab edirlər ki, 6 evin hər kvadrat metri üçün 700 manat ödənilibsə, onlara da eyni qayda ilə hesablanıb kompensasiya veriləcək. Bu məbləğ isə sakinləri qane etmir. Bildiriblər ki, digər yerlərdə necə hər kvadrat metr üçün 1500 manat ödənilibsə, eyni qayda bayıl üçün də tətbiq olunsun. Əks halda evlərini tərk etməyəcəklər. Azərbaycanda toz duman gözlənilir. Daha ətraflı növbəti video materialımızda. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Ətraf Mühit və Milli Monitoring Departamentindən verilən məlumata görə, mütəxəssislərin apardığı monitoringlərin nəticələrinə əsasən 18-19 aprel 2018-ci il tarixlərində ölkə ərazisində havada olan tozun miqdarının sanitar normadan artıq olacağı gözlənilir. Buna səbəb, dekabrın 18-də günorta saatlarından başlayaraq ölkə ərazisində Ərəbistan yarımadasından cənub-qərb küləkləri vasitəsilə toz dumanının daxil olmasıdır. Bakıda və Abşeron yarımadasında müşahidə olunan toz dumanı ilə bağlı departament operativ iş rejiminə keçərək hər 3 saatdan bir atmosfer havasında müşahidələr aparır. Bugünə olan xəbər buraxılışımız bu qədər. Studiyada sizinlə mən Samir Şirinbəyzadə. Növbəti buraxılışımızda görüşənədək.